Salam dostlar. Okey dostlar. Bu günləri Yusif ilə pes oynayacağıq və pesimiz cəzalı olacaq. Cəzalı. Bəli, cəzamız nə olacaq Yusif? Limon. Limon olacaq dostlar. Gördüyünüz kimi limon suyu, bax bu təmiz təbii limon suyudur dostlar. Gördüyünüz kimi və məğlub olan limon suyu içəcək. Hə. Bir qurtumun içmək olmur. Yəni təbiidir, təmiz limondan sıxılma sudur dostlar və məğlub olan limon suyu amma çox yox ha, çox qanı salır. Ona görə bir az, bu qədər dostlar, bu qədər stəkanın dibində içəcəyik. Əlbəttə o da asan deyil içmək və çox maraqlı olacaq. Görək o limon suyun kim içəcək Yusif. Hə, bəli. Və buradan da dostlar hər kəsdən möhtəşəm like gözləyirəm və belə videoların daha çox gəlməsini istəyirsinizsə like edin və yaya kimi idarə eləyəkin. Haradasa may ayından sonra artıq kontentlərimiz tamamilə dəyişəcək. Vloglar, franklar və tamamilə çöl videolarıma daha çox önəm verəcəm. Ona görə də elə ki, PS videoları, elə ki, belə oyun videoları ilə idarə edirik, amma artıq ailəmiz böyüdükcə daha yaxşı, daha kaliteli videolar sizlərə paylaşmaq istəyirəm. Sadəcə izlənmə az olduğuna görə indidən başlamıram. Yayda inşallah biz daha möhtəşəm kontentlərdə qarşınıza alacaq. Keçək oyunumuza dostlar, görək nələr baş verəcək. Yusif uduzacaq mı? Bəli. Bəli. Yusif, haranı götürürsən? İtaliyada kim var ki? Juventus. Oo, Juventus. Mən belə bir şey eləmək istəyirəm. Uşaq olduğuna görə, onsuz da həmişə uduram. Gəl İngiltərədə seçək də. İngiltərədə mən kvadrat basacam. Ya da ki, dünyada kvadrat basıram. Kvadrat hansıdır? Rastgələ. Hə, rastgələ budur. Rastgələ basacam və hansı komanda düşsə onu oynayacam. Söz verirəm. Bəli. 1, 2, 3. Getdik. Bəli. Elə ki, bütün dünyadakı bütün komandaları fikir verirsə fırladır və Yusif Haçan desə onda bıraxacam. Bırax. Şimdi. Twin. Bəli. İki ulduz dostlar və mən bu komanda ilə oynayacam və Yusifi udmağa çalışacam. Yusif, bu komanda ilə mənə uduzma. Baxaq dostlar, deməli kimlər var bizdə? Bizim üçün fərqi yoxdur. Biz zəif komandalarla belə oynayırıq. Deməli, Soric var burada, möhtəşəm, Soric, sonra kimi, Spied, Spielman, Spielman var, Fatikik var və Mərqlatlar var burada, Da Silva var, Da Silvanı kimin yerinə, Da Silvanın yerini bunu salacam və sağ cınaqda 57-dir, 57 ilə də Jose-ni salacam və bəli, o bir dənə möhtəşəm oyuncum var dostlar, Castanzo, bəli, Castanzo-nu hara sala bilərik? Castanzo-nu bura salacam. 60. Oo, gücləndi dostlar komanda. Bəli. Bir dənə bunu da dəyişdim. Bunu da yerinə kimi sala bilərik? Möhtəşəmdir komanda. 58-i saldım. Qalkiberim də möhtəşəm. Komanda da möhtəşəm və başladıq oyunumuza. Möhtəşəm atmosfer önündə. Möhtəşəm klublar qarşı-qarşıya gəlir. Və çox gözəl. Castanzo, bax bu oyuncu deyirdim. Castanzo-ya dəymək olmaz, Yusif. Bilirsən ki, o Castanzo-dur. Və burdan cərmə zərbə. Onun Castanzo-ya toxunma olmaz. Bakın. Oo, Castanzo-ya bir dənə toxundu və görürsən necə oyunçularım var. Tosetti vuracaq. Tosettinin zərbələri çox qüvvətlidir. Tosetti, Tosetti, Tosetti və top qapıda da yox, yox, top qapı. Tosetti-yə baxın. Tosetti nə elədi? Bəli, Yusif. Tosetti deyil o, elə belə oyuncu deyil. Ronaldo. Ronaldo kimdir? Ronaldo onu tanımıram mən. Castalo var hə məndə. Bəli. Köçə bilməyəcəksiniz. Ronaldo deyəm nə oldu? Joses var, və cınaqda Josesim var. İlk dəfə deyişdirəm atlarını dostlar, oynayıram da. Tunis, bir əkədə deyərdim ki, PES-də ən zəif komanda qəlb düşdü mənə. Ronaldo. Neyse, uddur məni. Elə udmamısan axı. Bəli dostlar. Nə? Nə də? Demədiyisi başda, limon qurdu, bəli. Limon su içəcəm indi mən. Limon su axırda bir dənə içək də. Yaxşı. Dostlar, gördünüz kimi stəkanı görürsünüz və bəli dostlar, görürsünüz limon suyu tökək, bir dənə qol yemişik. Məcburuq da, düzdür. Açmaq olmur, evə. Necə açmaq olmur, belə açılır da. Açıldı, açıldı, su. O düzgün açıq, ey. Adamın promo beyninə işləyir. Yusif, bu nədir? Mənə qol vurdun. Nə qədər tökürsən, tök. Ya, mən tökməyim də, dağdanım. Yaxşı, yaxşı. Baxın, dostlar. Bəsdir, çox
Çok içim. Aa, gör nə qədər tökdüm. Aa, çaxdım. Çox tökmə məçini. Mən özüm içirəm, mən içirəm, səbirli olaq. Bəli, limon su içirik dostlar. Mən demişdim də. Yusif, bu nə idi axı? Sən içirəm miydisin, Yusif? Mən içirəm. Gözlərim qaraldı. Yusifi görə bilmirəm. Qıpqırmızı oldu nə? Buradan da baxın, Yusifin gözlərinin içi qıpqırmızıdır. Və baxın, gözlərinə baxın, qıpqırmızıdır. Və inşallah Allah şəfa versin, müalicə olunur və ona görə dualarınızı da əskik etməyin. Limon suyumuzu içdik və keçəyin oyunumuza. Oyunca. Bəli. Qol buraxmaq fikrim olacaq. Yoxdur, çünki limon suyu içmə başım ərrəndi. Təmiz təbii limon suyu olduğuna görə artıq başım ərrəndi dostlar. Onun başı ərrəndi. Yalapas. Tuşdur. Keçə bilmədi. Bəli. Dəymək olmaz, bu oyunçulara dəymək olmaz, hamısı təcrübədir. Kamera çox uzaqda deyil. Yox, yaxındır. Yaxındır? Qəşəydir. Kastanzo haradasan? Kastanzonu görmək istəyirəm. Mənim də bir dənə kastanzon var. Yaxındır. Alapas. Spelman. Soric. Soric keçə bilmədi ama top bizədir. Möhtəşəm irəlləmə. Pas verdim və keçdim. Soricə baxın. Nədir bu? Qaldırdım və vura bilmədim. Kimdir sən qarşı biri? Sivan, Sivan. Sivan, Sivan? Bəli. Əla, Kastanzo gəldi. Kastanzo da bir dəfə keçə bilməyib elə bunu. Necədir? Və, Dybala qoyma vurmağa. Dybala! Bəli, Yusif, Dybala. Əla, postlaşmağa baxın. Möhtəşəm hərəkətlər, keçə bilmədim. Kastanzo necə oynaya bilmir? Bu kimdir? Soruşdu bu! Soruşdu bu! Soruşdu bu! Soruşdu bu! Zəflərdə oynaya. Bəli dostlar, gördünüz kimi möhtəşəm oyun gedir hələ ki. Və Yusifi bu komanda ilə udmağa çalışıram dostlar, görək. Əla, Jose. Jose-dən pas. Əla, paslaşma. Bu nə paslaşma? Bu nə paslaşma? Əla, paslaşma, amma sonu gəlmədi. Amma nəsə var, nəsə var, nəsə var və nəsə var, hesab bərabərdir. Yuska, indi limon içəcəksən, Yuska. Bəli, möhtəşəm bir qol idi, baxaq. Biyabırçılıq nə üçün, görmürsən nə gözəl qol idi. Biz niyə biyabırçılıq, ən zəif komandadır. Uf, aslaşmaya baxın. Və qalqib edəcək, heç nə qalmadı. Və keçək limonumuzu içək. Bir daha çox bəsdir. Bəsi. Ha, çoxdur. Açsa iç, yaxşı, çoxdur, açsa iç. Hamısı içməyəcəm də. Hamısı içməzsən, axı. Əhsən sənə, Yusif. Əhsən sənə, Yusif. İyi bir sənə tə vurur, dostlar. Bir təhər iyi var, bunun. Nədə? Və sən istədin də, Yusif. Bu senari Yusifə aiddir. Yusif mənə dedi ki, ata, gəl limon suyu içməli, pes oynayaq və budur. İç. Böyle. Görək dostlar, mən elə fikirləşəm ki, Juventusu bu komanda ilə udacam. Bundan sonra Hüseynlə Yusiflə oyunlarda mən kvadrat basacam dostlar. Şansımı dənəyəcəm. İştraf, özüm vuracam. Biraz da basın. Ay, biraz da basaydım qol idi. Çünki... Qoyma ora! David Beckham'a vururam! Qol kibirmə bax, mənim, kimdir bu? Cubello-dur. Kimdir bu qaşqibərimiz adı? Cubello-dur, yox. Bəli, Cubello-dur deyəsən. Dybala! Dağıdır qapını, amma heç nə yoxdur, dostlar. Və... Veniger. Bəli, qaşqibərim deyəsən, Veniger. Möhtəşəm! Və Spiderman! Spiderman! Spiderman-dan bas! Çox gözəl. Görsən, məndə Spiderman var, Bəli, sürətlə eləyirik. Amma müdafiəçi əl çəkmir, saqqız kimi yapışıb. Amma biz onu keçərik, problem yoxdur. Biz ona yol taparıq, keçdik. Çox gözəl irəliyirəm və müdafiəçi... Gör nə qəşəyim oynayıram, həqiqətən də. Bəli, bəzən adam zəif komandaları daha yaxşı oynayır. Pasla oynayır və daha yaxşı... Və zərbə alınmadı. Yedən top bizimdir. Müdafiəni darmadağın etmişəm, dostlar. Və time bitdi. Ronaldo və Sorgic'in qolu ilə oyun bitdi. Time bitdi. Getdi, yalnız Sorgic. Pas verdik. Sorgicdən möhtəşəm pas. Keçmədə ama top bizədir. Möhtəşəm. Silva və Karelin. Karelin adlarını da bilmək olmur. Pantarda qalmış.
Ooo, bala keçmədi, amma top bizdədir. Və söz-söpü zərbə gözəl amma. Bu nə zərbələr? Bu nə zərbələr? Bu nə zərbələr? Bu nə zərbələr? Yuska, 2-1. Gel baxaq. Sorry qiz, sorry qiz. Bu oyuncunu mən sevirəm. Bəli, sorry qiz. Bundan sonra sorry qizlə oynayayım mən gərək. Yusi. Siz elə güclü oynaya bilərsiniz. Mən bax zəif komanda ilə də oynaya bilərəm, amma siz oynaya bilmərsiniz. Bəli, o qalmış limonu iç. Qaldır getsin. Qaldır, heç nə olmaz. Ürəklə. Hamsını yox. Hamsını yox, biraz qaldı iç. Anladınmısan məni? Əhsən Yusifə, bəli. Möhtəşəm qol idi və sən içmə də. Bax, sözüm deyirsə qəyirliyə də. Bəli, Yusif. O senari sənə aiddir, da mən eləmədim ki. Dedim ki, gəl limon suyu içmini oynayaq və biz də oynayırıq. Mən istəndirdim də. Yaxşı da. Ha, Yusif. Ooo, hesab məncə belə bitəcək. Mən bıraxmayacam qol dostlar, görək. Sonra tuşlaşdı. Bəli. Sorgiç, deyəsən, hat-trick eləyəcək. Karayələm. Da Silva. Və Spider-Man, keçdi Spider-Man. Bu nə Spider-Man dostlar? Spider deyil də o. Başqası idi. Dağıdıb tökürəm Spider-Man-lə. Və bu kimdir? Bu... Nə bu? Dağıdıb tökürəm. Bonicci-nin yönünə günə qoydum dostlar. Bonicci. Əla hərəkətlər. Və Tosetti. Hedner. Hedner, Mosetti. Ver getdi. Beliyim, gəlimi, gəlin. Yox, gəlin idi. Gəlin idi. Atları, bir təhər atları var. Və çox gözəl, Costanzo, Costanzo, Jose, Jose-nin pası və... Uff, attı mı? Qəşəydi, Sorgiç idi deyəsən, Sorgiç. Sorgiç, yamandı. Ay, yaman. Amma 57-dir. 57-dir, hə, biraz. 57 olmağın nə inirsən? Onu ata oynadıraq, Yusif. Bəli, Karalem. Karalemdən pas, Spider-Man-ə çox çatmadı. Mən atların... Rahat olan fikri deyirəm dostlar. Əslində Spider-Man deyil adı, amma biz ona Spider-Man deyirik. Oradan da pas. Bəli, Spider-Man-a pas. Yox, Sorgiçə çatmadı. Ooo, hərəkətlərə bax. Müdafiəni darmadağın etdilər. Artıq bizimkilər yorulublar. Bizimkilər yorulublar və korner. Nə korner, korner deyil. Yusif, Yusif istəyirəm. Yusif-i Sorgiçlə uduram, Yusif. Sorgiç, yox, komanda adı nədir? Mənim komanda adı tanımıram. Targi. Ol, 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 ol. Posa bax. Abına qarı, topu qoydu getdi. Mənə də damar elətdə elə. Aa! Onlar olsaydı, Teya! Yusif istəyir. Yusif, sən daha pesi bıraxmalısın, əslində. Bıraxmam. Bu cünə zəif komandaya, sən Sorgiçin komandasına uzursan. Spider-Man-ə uzursan sən burada. Onun adı Spider-Man-dir. Və sövür, bəs oxumu! Ooo! Ooo! Qala! Bizə nə edədim dostlar? Belə vurdum, bana belə. Spider-Man! Spider-Man! Spider-Man-dı adı, amma mən buna Spider-Man deyirəm. Bu qara Spider-Man-dir dostlar. Baxaq bir daha. Hoppala, zərbə tuta bilmədi və... Burada gör, necə vurdum, baxın. Hoppala, möhtəşə. Onda Venomdur, bəli, bir dəz qalır. Var, bu hamısı işlə daha gəl. Üç dəfənə bir dənə istəyəm. Bu söz danışmışdı, baxı, Yusif. Əyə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 
Varaq içmədin. Hə, yaxşı eləyir. İçdim də. Bəli dostlar, 3-1. 3-1 oldu hesab. Görürsüz yəqin ki, mən taktiki oynayanda mən belə oluram. Sinik kəsləyəndə mən belə oluram dostlar. Və burdan vuraram ha. Tosetti ilə vuraram ha mən burdan ha. Bilirsən Tosetti vurmuşdu. Tosetti də bu elə belə bir oyunçu deyil Tosetti. Bəli. Bitdim. Elə pos, keçmədim ha. Opolo! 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 Sonsuz zəifdir. Sonsuz bu günləri çox zəif oynadı həqiqətən. Bir, iki, üçüncü qolda çox səhvi var idi. Bəli. Tosetti, Tosetti'dan pas, Kanzalo, Kanzalo'dan pas ve keçmedi. Ama top bizimdi. Yap bir abursun,
Yusif, Hüseyin görsə sənə, gedirsən oynaya bilmirsən daha çox. Həla, həla postlaşma. Demək olar ki, heç oynamağa imkan vermirəm. Səndirdim mən. Və sərbəm! Yuska, Yuska. Nə olur? Dostlar, xəstədir Yusif, ona görə də biraz bax belə mən komanda seçdim. Əslində Yusifin oyunu belə deyil axı, bilirsiniz də. Xəstədir və müalicə alır, ona görə elə mən zəif komanda götürürüm. Orada biraz da oynaya bilmirəm. Həla. Çox gözəl. Kanzolo var ya burada, Yusif. Kanzolo. Sən Kanzolo tanımırsan deyəsən. Vay, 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 bizim top. Spiderman, bəli. Pas verdim. Həla, hərəkətlər. Və... Oy, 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 bir an atacam elə çıx qolu. Təmiz bir aburçuluq olar elə. Ara geçsin, Yusif. Qibola! Qalçıperi neyiniriz? Görsən, mənim qalçıperim buffon, deyil mi? Vadi, yox, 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 buffon deyil, yox. Deyir ki, mənəm, deyir. Noyer, deyə təmiz. Hə, Noyer kim onu, deyə mənim başlayın. Çıxmır, amma. Və çıxar topu götürər, dostlar. Baxın, çıxıb topu götürək, baxın, gördünüz. Yoxdur, amma. Hə? Və 87-ci dəqiqədə biz qol istəyirik. Biz doymamışıq qola. Doymasın. Həla pas. Spider-Man-ə çatmadı. Mənə pas. Super oynadım. Tunel komandası ilə. Qapıya və bizdən nəşələr tuturmuşsan? Hə? Bəli dostlar, çox maraqlı bir video oldu. Ümidvarıq ki, videonu bəyənərsiniz və bir gözəl like edərsiniz. Gözəl dualarınızı şərhlər qismində də bildirə bilərsiniz. Hamınıza təşəkkür edirəm ki, bu dəqiqəyə kimi izləyirsiniz. Sağ olun, gələn videolarımızda görüşərik. Sağ ol, Yusif. Görüşürüz. Çox zəif oynayırsın, Yusif. Bu nə zəifçilikdir? Xəstələnmişəm də.